O zindanda ola ola Allah'ın təqdirinə təslim olmasını, onun qəzalı qədəri ilə barışmasını belə gözəlliklə ifadə edirdi. Deyirdi, Allahım, sənə şükürlər olsun, sonsuz şükürlər edirəm ki, mənim ömrümdə zindanda olmağı yazmışsan ki, vaxtım başqa işlərə, dünya işlərinə yox, büsbütün vaxtımı səni zikr eləməyimlə keçirirəm. Sənə şükürlər olsun Allahım. Burada mənim vaxtımı alacaq, vaxtımı aparacaq başqa işlər yox. Mənim ömrümə zindanda olmağı nəsib edibsən ki, hər anımı sənlə keçirirəm. Amma biz heç zindanda olmaya. Asuda vaxt ola ola, vaxtımızı Allahımıza sərf etdikmi? Vaxtımızı zamanı imamını tanımağa, mərifət yetirməyə sərf etdikmi?